Başladı efirimiz. Salam, xoş gəlmişdiniz dəyərli televiziya tamaşaçılarımız. Nəbət bazar sizin görüşünüzə gəlmişəm. İnşallah ki bu günkü verilişimiz də maraqlı olacaqdır elə. <laughs> verilişimiz başlamamışdan hələ Hacı Rəcəb dərhal bizə salam göndərdi. Mən burdan Hacını salamlayıram. Dəyərli ağsaqqalımızdır Hacı Rəcəb. Və kifayət qədər məlumatlı şahsdır. E, mən də bir jurnalist olaraq həmişə Hacı Rəza'nın verdiyi məlumatlardan yararlanıram. Elə burdan da studiyamızdan e, Hacıyəman öv təşəkkürümü bildirirəm və salamlayıram onu. Dəyərli tamaşaçılarımız, bugünkü mövzular, mövzumuz 1.90 hani əhatə elə zəhdi. İlk öncə e, mən dünənki bayram münasibəti ilə millətimizi, xalqımızı elə də bütün üş dünyasını təbrik edidim. Miris prezidenti prezidentin fərmanı ilə və parlamenta 2010-cü ilin 21-ci il 15 və 16 oktyabrda bir qanun qəbul olundu. Müstəqillik günü rəsmi elan olundu, qə, qanun kimi qəbul olundu və bizim iş bu il keçirdiyimiz ilk rəsmi dövlət bayramı kimi qeyd olundu. Amma <coughs> Bayram düzdür. Texnosəflə üst üstə düşsə də, Ərdoğanın Bakıya səfəri ilə üst, üst üstə düşsə də mən çox təəssüf edirəm ki, e, dünənki bayramın abu havası şəhərdə görsənmirdi. Mən dünən e, Demokrat Partiyasının rəhbərliyi Abidin önünə biz şək küldəstə səfarı qoymaq istədiyi bayraqlarla biz ora getdik. Şəhər boyu bir çox yeri piyada gəzəsi olduq. Və təsəvvür edənlər ki şəhərin heç bir yerində bayraq asılmamışdı. Yalnız Erdoğan gəlir deyə o mərkəzi ana yolların üzərində asılan bayraqlardan başqa. Şəhərdə bir bayram əhvalı hiss olunmurdu. Şəhərdə açıq-açığına bu bayrama qarşı bir qısqanclıq hiss olunurdu. Əməllə başda qısqanclıq hiss olunurdu. Yoxsa uzun illərdən bəri 104 il üstündən keçməsinə baxmayaraq işdəfə də ki biz bunu qanununu qanun qəbul elədik, parlamentdə keçir, ratifikasiya elədik. Bunu bir dövlət bayramı kimi qanunlaşdırdı, amma bu heç də dövlət bayramına oxşamadı. Sadəcə sıradan bir bayram kimi Sanki heç bir şey olmamış kimi bu, bu illərimiz bunu qeyrərlədik. Amma ümid edirəm ki Allahın izniylə inşallah ki gələn il bu səviyyədə keçirilməyəcəkdir. Gələn il ki bayram daha möhtəşəm olacaq. Daha möhtəşəm demirəm. Möhtəşəm olacaqdır çünki bu illərim elə bir möhtəşəmlik olmadan daha möhtəşəm demək o deməkdir ki, yəni bu il keçibdi, bundan da möhtəşəm olacaq. Bu il bayram keçirilmədi. Yəni bunu biz etiraf eləyə və təəssüf eləyirəm. Çox təəssüf edirəm ki, bu illər bizim bu cür belə bir bayramımız belə keçirildi. Bu cür sönük keçirildi, qısqanclıqla keçirildi. Əslində <coughs> mən gözləyirdim ki, parlament bu qanunu qəbul eləndən sonra Azərbaycan hökuməti bir qərar verəcəkdi. Məmmədəmin Rəsulzadənin və ətrafında olan o bu dövlətin qurucuları ki, bunların ya birlikdəmi bilmən və ya da tək Məmmədəmin ayıd böyük bir yerdə, uca bir yerdən bir heykəl qoyulacaqdı və bu illərin millət yığılacaq həmin heykəlin başına. Məsələn, necədir ki, Sovet hökuməti Çirkovun heykəlini gətirib gözümüzə soxurdu Dağüstuf parkda. Amma nədəndəsə biz Çirkovun parkını, Çirkovun e, heykəlini aparıb orada qoya bilərik, amma Məmməd Əmin kimin bir dövlət qurucusunun heykəlini qoya bilmərik. Sadəcə biz onu ziyarət edib Noxandakı heykəli ilə Və bu da düşünürəm ki bu qısqanclıq da zaman-zaman ortadan qaldırılacaqdır inşallah. Zaman-zaman qaldırılacaqdır. Zaman Dəyərli tamaşaçılarımız dünən ikinci bir böyük bir hadisə baş verdi. Texnosef deyilen bir tədbir keçirildi. Bayraqlar burada ayıb bilirsiniz. Ərdoğğan da gəlmişdi bura. Orda Türk Azərbaycan münasibətlərinin nə qədər dərin olduğunu birbaşa göstərdilər. Erdoğan-İlham Əliyev cütlüyünün bu iki liderin bir-birinə bu qədər isti münasibət göstərməsi həm dünya ölkələrinə, qərbə, Avropaya həm də regionda olan ölkələrin hamısına bir mesajdır. Ciddi bir mesajdır. Bir həftə öncədən Türk təyareləri hətta Xəzər dənizi üzərində belə dövlən elməsi bütün günə Bakı üzərindən Belədən belə, belədən belə getməsi Türkiyə-Azərbaycan qardaşlığının nə qədər möhkəm olduğunun göstəricisidir. Və bu bu həm də tək iki dövlət arasındakı münasibət deyil. Bu təbii ki, bu münasibətlərin qaynağı İlham Əliyev-Ərdoğan birliyinin, Ərdoğan dostluğunun bir eee göstəricisidir. Bu iki liderin şəxsi münasibətləri dostluqları iki dövlətin, iki qardaş dövlətin daha da bir-birinə yaxın elədi. İnşallah ki mən ümid edirəm Allahın izniylə bu dostluq daha da geniş şəkil alacaqdır. Bu birlik zaman-zaman yavaş-yavaş gələcəkdə Turan birliyinin yaradılmasına bir vəsilə olacaqdır Allahın izniylə. Və həm də ös hesabın gedəcəktir. Qonşudakı olan böyük dövlətlərdən gəlirsə də istədiyin dövlət olsun, istə Rusiya dövləti olsun. Üçüncü bir hadisə baş verdi. İnternetimizin vurulması ilə bağlı Mirslan bə yazır Cavadov. Mirslan bə, mən tamaşaçılarımızın nəzərindən bir şey çatdırmaq istəyirəm. Artıq uzun müddətdir bizim internet vurulur. Yəni bu bizim günahımız üzbatından deyil. Alternativ internetlə təmin olunma imkanımız da yoxdur. Çünki bu ərazi ki biz yerləşirik, bizim qərargahımız var. Bura uzun illər təxminən 90-cı ildən bəriyə bu günə qədər Utel deyilən bir şirkətin monopoliyasındadır. Bu şirkətin icazəsi olmadan nə bura bir internet daxil ola bilər, nə bir başqası telefon çəkdirə bilər, nə də bir adam burada iş görə bilər. Kimindir bilmirəm, amma bunlar Monro arasında bütövlükdə alıblar o 90-cı illərdən özəlləşdiriblə və bunu da heç kəsi buraxmırlar. Utelin özünün bizi bizə təklif elədiyi internet isə zay bir internetdir. Baxın, fikir verin, üşəy yenə başladı vurulmağa. <gülüyor> <gülüyor> <He>? <gülüyor> qarbadin, hə? Çox qəribədir, nə vallahi nə deyim. Dəyərli tamaşaçılarımız, hər halda bu verlişə sonra baxacaqsınız. Mən fikirlərimi deyəcəm. Mövqeyimi ortaya qoyacağam. İnternetimiz birbaşa Burda açıtdım Rabitə Nazirliyinin mənim artıq gəldim qənaətmdir. Göstəriləci ilə Delta Telekom tərəfindən vurulur. Ötən həftələrdə vurulduğundan dəfələrlə biz bu hansı ki şəbəkəyən Sitnet deyilən bir şirkət var. Bu şəkil araz media deyirlər həm də adına. Bu şirkətlə dəvələrlə bizim mübahisəmiz olubdu. Baxmayaraq ki aylıq 360 manat pul ödəyirik həmin şirkətə. Bu bizə verilən internet bu səviyyədədir. Sonradan bəlli oldu ki, bunların bizə verdiyi kabeldə guya yanğın baş verir, bucün əsaslandırdılar. Guya yanğın baş verirdi. Troslu kabeldir bu kabeldir. Belə bu təxminən bu barmaq yoğunluğunda bir kabeldir. Guya bu kabelin üstü yandığından orada hansısa nəsə baş verib, mən bilmirəm. İndi orada qarışıqlıq oldu. Ona görə internetimiz bizim zəifliyibdi. Sonradan bu savaş nəticəsində biz qələbə çaldıqdır nağarası gətirdilər, kabeli yenilədilər. Yenidən birbaşa həman e, provayderdən bizim internetə şəbəkə birbaşa kabel çəkdilər. Amma gördüyünüz kimi yenə də eyni şey davam eləyir. Bu artıq o deməkdir ki, internetimiz bu City provayder tərəfindən vurulmur, bu birbaşa Delta Telecom tərəfindən vurulur və bizim veriləşləri maksimum şəkildə məhdud, məhdudlaşdırmağa çalışırlar. Ve bunu etraf edilen de Sitinet'in mühendisleridir. Onları mı davet edilmişim bura. Ve diğer mühendisler de davet edilmişim. Onlar da açık açığına deyirlər ki, bu sizinle bağlı olan bir meseledir. Sizler göre, hatta bazen görürsün ki, internetin internetini söndürürler. Təsirlər olsun ki, bu günlerim Azərbaycan hakimiyyatında bu cür mübarizə metodlarına üstünlük veren gruplar var. İndi kimlere işleyirlər, ne iş işleyirlər, iş mən onu deyə bilmərəm. <coughs> Hacı Ləzəf yazıç internet vurub bilirəm. Hammam ilə ondan danışıram. Dəyərli tamaşaçılarımız. Dünən mühüm bir hadisə də baş verdi. Hörmətli izləyicilərim, dünən müttəhə bir mühüm bir hadisə baş verdi. Bilirsiniz, prezident əfsər fərmanı imzaladı. Bir çox tanınmışlar, jurnalistlər Məkanan Səidov olsun, Əfqan Sadıqlı olsun, ondan sonra Nadi Şəmsi Səmətzadə olsun e, bir çoxlar, yəni bir çox tanınmış həm də siyasi məhpus, həm də jurnalist kimi siyahılara düşmüş şəxslər hamısı azadlığa buraxıldı bu əfsanəcəmi ilə. Onlardan biri əsas hansı ki, hamının diqqətini cəlb elədi bu Şəmsi Səmətzadədir. Şəmsi Səmətzadə 23 il həbsxanada yatmışdı lə kafol şəraitdə yatmışdı. Zabit Əvəz oğlu yazdı ki, Vüqar bə kabelin içi yanmaq, o şəxslərin içi yanır. Mən bir söz deyirəm, vallahi, açığını deyim ki, bu qədər də alçaqlıq mı deyə, şərəfsizlik mi deyə? Olmaz da bu qədər. Biz burada nə edirik? Hökuməti çevirmirik, dövlət çevrilməyənlərik. Necə olur? Digər kanallarda heç bir problem yaranmır. Əksinə Onların internetə çıxışı daha rahat olur. Yalnız bu, bu ərazilərdə bir də Hürriyyətin televiziyası vurulur. Və mən indi o bir də Hürriyyətin televiziyasının vurulmasından başqa Hürriyyətin kanalının vurulması ilə bağlı sizə bir önəmli bir məlumat verəcəyəm. Artıq uzun müddətdir, yəni bir aya yaxındır təxminən biz o material bizdə gəlib, o materialdan sonra yalo yalo Altre S bir şirkət var, Amerika şirkəti. Bu şirkət tərəfindən bizim YouTube kanalı dayanmadan şikayət olunur və vurulur. İndi bununla da bağlı mən açıqlama verəcəyəm. Görün kim çıxacaq bu nağın axırına. Mən axırına yəp çıxmışam. Daxişdə Nazirliyinə və Dövlət Təhlükəsizlik Xidmətininə müraciət etmişəm rəsmi qaydada. Ki bu adamın haqqında örtü götürülsün. Hakeri də müəyyən etmişəm, sifarisini də müəyyən etmişəm. İndi bunları mən onların adını sizə bir-bir deyəcəm, dəyərli tamaşaçılar. Baxmayaraq ki hökumətdə oturanlar öz Və əsas səlahiyyətlərini düzgün icra eləmədiyinlər biz məcbur qalıb düşüb bu şeyləri özümüz axtarırıq. Aslında baxsan bu onların işidir. Zəhmət çəkməlidilər bu cür nalaq işlərlə məşğul olublar. Bu onlar nataraz işlərlə məşğul olan bu cür cinayətkar ünsürlər məəyyənləşdirilib ortada səbəb cəzalandırılmalıdırlar. Amma heç kəs onları cəzalandırmır. Tam tərsində. İmkan verilir və şərait yaradılır ki, daha çox bunlar iş görsünlər. Şəmsil Əhmzadə e, Əhmzadə deyirəm Allah ona rəhmət eləsin. Səməzdadə ilə bağlı dəyərlü tamaşaçılarımız, mətbuatda çox az məlumat var. Ümummilikə gedən məlumatda nə deyilir? Deyirlər ki, guya Şəmsi Səməzdadə bilirsiniz, bu həm də bunun e, özünün dediyi kimi vin zavodu var idi, yəni şərəf zavodu var idi. Böyük və ticarətlə məşğul olurdu. Heyvandarlığı ilə məşğuldu, bir çox sahələrdə Çox vaxt da uğur qazanmış bir iş adamı idi və arxasında da çox böyük bir ordusu vardı. Birisi 90-cı illərdə bu dabdə olan bir şey idi. Məsələn, Əmay e, Abdullahın bir böyük dəstəsi var idi, e, Hüseyn Abdullah evin bir böyük dəstəsi var idi. Ondan sonra bu cür adamların, iş adamlarının hərəlinin bir dəstəsi var idi ki, o dəstələrdən zaman-zaman hakimiyyətin qorunmasında, müxalifətin əzilməsində istifadə olunurdular bu adamlar Deməli bu Şəmsi Səməsadə haqqında mən yüngül bir araşdırma apardım mətbuatda gördüm ancaq e, internet üzərindən bunlar yazılır ki <coughs> Səməsadə Zəçir Qaralov Gəncədə prokuror olduğu bir dövrdə e, Zəçir Qaralov onu təs otutdurmaq istəyir və Səməsadə bunu hesaba qoymur saymır saymadığından bir dəfə Eh buna xəbər göndərilə ki, bəzi Zakir Qaraoğlu ilə səninlə görüşmək istirir, sənin haqqında şikayət var, nə var. Gəlir Zakir Qaraoğlu otağında buların arasında gərginlik yaşanır. Bir-birlərini sözlə təhqir eləyirlər. Təbii ki, mən buna inanıram ki, prokuror 100% təhqir eləyirdi, çünki onlar dövlətin gücü ilə arxasında olduğuna görə Paqomlantin də onlara istənilən rahat, rahat təhqir edə bilirlər. Və Şəmsi stolunun Zakir Qaraoğlu'nun başına böyük bir, bir zərbə endirir. Belə bir deyim var. Yəni mətbuatda gəldən budur. <coughs> Ondan sonra Zakir Qaralov Şivardza-Şivardzeni xahişi ilə Edal Əliyevdən xahiş ilə Zakir Qaralov Rəsulka prokuror gətirilir və gətirəndən sonra Zakir Qaralov Şəmsi Səmadsadənin ömürlük həbsinə nail olur. Bilirsiniz, o vaxtı bir hakim də vardı, Ənvər Səidov. Bu Ənvər Səidov da sifariş hakimiyyətin sifarişini yerinə yetirən ən öndə gedən hakimlərdən biri idi. Yəni Ənvər Səidə o deyirdilər ki, buna 10 il ver, Ənvər Səidə ona 20 il verirdi. Amma yazılanlardan anlaşılan budur ki, Ənvər Səidə ilə Şəmsi görüşülür. Ənvər deyir ki, bəs e, Səmədzadə, mənə göstəriş veribsə sənə ömürlük verim, amma mən çalışacağam səni 15 ilə 15 ilə bu işin başını bağlayam. Şəmsi ilə Ənvər Səid arasında razılıq olmur. Şəmsi buna etiraz edir və nəticədə Şəmsid Rəhim oğlu ömürlük iş verildə. Və bir də belə bir, bir məlumat yayılır ki, Mingəç çevrədə bunun özünün rezonans verilişinə verdiyi müsahibəsindən detallar açıqlanmır. Amma orada belə bir şey deyir ki, anam demişdi ki, o toyə getmə, orada işçi məclisidir. Mən getdim o toyda hadisə baş verdi və mən həbs olundum. Deməli, dəyarlı tamaşaçılarımız Şəmsid Rəhim əslində Saməsəddə kimdir? O vaxtların İrşad e İshhad Əliyev kim idi? Bu kənd təsərrüfatı naziri var idi. Şəmsi Səmədzadə İshhad Əliyevin çox yaxın adamıdır kənd təsərrüfatı naziri ilə. O onun Əliyevin Heydər Əliyevin görüşmüşdü. Heydər Əliyevin göstərişi ilə bunu Londona göndərmişdilər. Hətta orada təhsil keç, təhsil keçməyə, oxumağa kənd təsərrüfatının bəzi sahələrini öyrənməyə, yəni e, mütəxəssis kimi. Bu adam Demalı Zakir Qaraovlo ilə bunun mübahisəsi düşür. Bayaq qeyd etdim ki, müzdakiri vurur, stulla vurur, sonra şillərlə vurur. Və sonra toya gedir, toyda bir dava düşür orada. Aslında Şəmsi Səmadsadanın o davada heç bir rolu olmur. Orda iki nəfər adam ölür. Və bundan istifadə eləyərək Şəmsini Zakir Qaraovlo da baş prokuror olduğundan Şəmsini həbsə ləttirir, ömürlük həbsxanağa qoyur. Burada qeyri-adi elə bir şey yoxdur. Dəyərli tamaşaçılarımız, qeyri-adi heç bir şey yoxdur. Mənim üçün burada əsas önəmli məsələ nədir? Şəmsi Səmədzadə bu günlərin prezidentə əfvolundu. Çıxdı. İndi müsahibələrinə baxıram, prezidentə təşəkkür edir, minnətdarlığını bildirir. Hətta orada çox önəmli bir cümlə işlədir. Deyir ki, mənim e, oğlum qurduğum şirkəti zəif də olsa idarə eləyirdi. Artıq ölkə başçısının da şəxsən dəstəyi ilə dəstəyi ilə Mən işimi bərpa eləyəcəm, yenidən işimi iş, işlərimi quracağam və belə iş, bu cür böyük bir iş adı azərbaycan da böyük bir iş adamına çevriləcəyəm. Mən bunu bacarıram və buna qabiliyyətim də çatır. Sadəcə də dəstək lazımdır və əminəm ki, prezident mənə o dəstəyi verəcəkdir. Zakir Qaralovun uzaqlaşdırılmasından sonra bu adamın e, həbsxanadan buraxılması və bir neçə ay öncə də bu rezonans verilişində bunun çıxması əslində bir işarədir bunun çıxmasına. İndi gözləyək görəz Zakir Qaralov Şəmsibey çıxandan sonra cəzalandırılacaq mı, yoxsa yox? Düzdür, bu deyək ki, mənim düşmənçiliyim yoxdur. Mən ona heç nə eləməyəcəm. Amma ola bilməz ki, bir adamın həyatından 23 ilini oğurlayasan və qanunsu oğurlayasan. Məsələn, tutum ki, Şəmsibey adam öldürsəydi, orada problem yoxuldu. Zəhmət çəkməli idi. Törətli əmələ görə cəzasını almışdı, ömrü oturmalı idi. Həbsxanada. Burada heç bir problem yoxdur. Amma bu adam eləmədiyi bir əmələ görə, törətmədiyi bir cinayətə görə məsuliyyətə cəlb olundu. Nə 3 ilinə, 5 ilinə, 10 ilinə, 15 ilinə, 20 il, ömürlük həbsə məhkum olundu. Bu çox yəcaqədə ciddi bir şeydir. Ölkədə mən artıq bu cür dəyərləndirirəm ki, dəngələr dəyişməyə başlayıbdı. İlham Əliyev yavaş-yavaş tədrizlə O hakimiyyət 5-ci kolon tərəfindən vurulub həbsxanalarda və yaxud da vurulub küçələrdə qalan bu dəqiq o iş adamları və digər mütəxəssisləri bunları yavaş-yavaş hakimiyyətə cəlb eləməyə başlayacaqlar. Çünki yeni dövrdə yeni bir sistem qurulmalıdır. Bir yeniliklər olmalıdır. Ola bilməz ki, sabahlar Türkiyə, Azərbaycan və yaxud da Turan birliyi yaransın. Qazaxstan, Özbəkistan və yaxud da Türkiyə Sürətlə inkişaf eləsini Azərbaycan yerində saxlasa bu mümkün deyil. Hələ olsa Azərbaycanı vurub pıtırdıb ortadan çıxartmalı da bunlar. Çıxarda da bilməyəcəklər çünki birləşdirici də o oynayır Azərbaycan. Nə ilə məhduddular? Məcburan o tərəfdə, bu tərəfdə Azərbaycan sıxmalıdılar ki, Azərbaycan dəstək olmanda ki, bu ölkənin vəziyyəti yaxşılaşsın. Və hesab edirəm ki, o nəticəyə biz varacağıq inşallah. Çünki ələtdə hazırda tikilən 80 hektarlıq Böylə bir azad ticarət zonası var. Ola bilsin ki, bizim tamaşaçılarının çoxusu bunu bilmir. Allahda çox böyük sürətlə iş gedir. Dəyərli tamaşaçılarımız, 2023-cü ildə həmin zona təhvil təslim olunacaqdı, artıq fəaliyyətə başlayacaqdı. Çox ciddi şeylər olacaqdı. Təxminən mən həminə layihəyə baxdım, layihə deməli 850 hektardan yuxarı ərazini şey edəcəkdi, tutacaqdı. Həmin o ara şey ticarət zonası. Artıq 2023-cü il, yəni bu il qutarır artıq 2022-nin, demək olar ki, yarısı getdi. Bu ilin başına Allahın izniylə və yaxud da 2023-cü ilin ortalarına, bu vaxtlarına həmin azad ticarət zona istifadəyə veriləcəkdi. Onda ölkədə vəziyyət kəskin şəkildə dəyişəcəkdim, amma tutam ki, bu günlərindən dəlillər ki, gedib Yaponiyadan, Dubaydan, ordan, burdan ki, gətirib mallar gətirmirlər, bu hansı brendləri Həmin brendlər bu günlərdən özləri öz mallarını gətirəcəklər və burada yerləşəcəklər. Vergidən azad olacaqlar. Ona görə də həm qiymət endirim olacaqdır, həm də sürətlə iş yerləri çoxalacaqdır, həm də sürətlə inşallah inkişaf edəcəkdir, dəyərli tamaşaçılarımız. Yəni bunu <coughs> bir diqqətdən qaçıtmırıq. Bir şeyə deməzə nazarda çaxtıran bir məlumatı da e, bir, bir həftə öncün bundan qabaq bilirsiniz, bu çirk çoyuna, çirk dəfənin Mətbuat dəstəy fondunun icraçı direktoru vardı Vüqar Səfərli. Bu da həbs olunmuşdu, bir də Vilyam Haciyev. Bu ikisi də eee həbsxanada yatanlar biri <coughs> mərkəzi qospitaldır, sentral deyirlər ora. Sentraldır. Yəni mərkəzi. Ad ilə gedir olan sentraldır. Onlar orada xəstə adı ilə gəlib yatıb qalmışdılar orada. Və oradan həm vüqar səfərlin, istəsə Vüqar Səfərlinin, istəsə Vilyam Haciyevin Səlim Müslüm o kimi çölə çıxma ehtimalları var idi. Həm də həbsxandan fərqli olaraq tutulan həbsxanada bunlar ə, əziyyət çəkə bilərlər. Ə, nə bilim, onların üstünə operlə gedə bilər, ondan sonra cinayətkar ünsürlər gedə bilərlər. Nə bilim, bunlara torba tiça bilərlər və buradan incidə bilərlər bu həbsxanada. Bunların da bilirsiniz, ora düşənlərin hamısının minimum yeyintiləri 10 milyondur, 20 milyondur. Yəni kifayət qədər ciddi pulları var. Ve bunlar o pulu ödüyorlar. Ödeyenden sonra cebinde sentral O sentralde de özlerine böyle bir katejler ayrıtırlar. O katejlerde olurlar. Demek ki William Haziyev'in oğlu prokuror, prokuratura da işte değil. İndi bilmem hal azda işte değil. İşte Bu e, sentralinin reisini şantaj ediyor. Ben burada bazı şeyleri açmayacağım. Çünkü elimde konkret faktlar yoktu. Məlumatlarım var mı? Faktlar farklar... dəymək üçün gələ əlində bir dəlil ola. Dəlil olmayanda da bu fəqlləri demək sabahları məni <laughs> bilsizdə cinayət məsuliyyətinə cəzə verirlər ki, sən niyə bula deyirsən? Deməli, Vilyam Haciyevlə Rıqar Vilyam Haciyevin oğlu sentralın rəisini şantaj eləyir. Çünki mənim otağımın e, ittiham vaxtı mətbuatə ötürülübdü. Ata bunu axtar tapa bilmir. Sonradan sentralın e, rəisinin təhsiləyi ilə axtarış aparılır və Bunun şkafının başından hansısa qəzetin altında, en altında bu ittiham aktı tapılır. Və bu da sentralın rəisi ilə William Haciyev arasında münasibətləri soyutmağa başlayır. Sentralın rəisi birbaşa UİT-ə rəhbərlik məruzə edir ki, bula bizi şantaj eləyirlər. Və UİT rəhbərliyi dərhal tədbir görür. William Haciyevi kürdaxanıya, Nigar Səfardını isə mən biləni eşitdiyim məlumata görə Kiritiyə Gubustan qapalı əfsanasına göndərildilər. Çünki o hadisədən sonra hər ikisi varlandıqları, qazandıqları o hakimiyyətdən çi yeyiblər, xaxdan o hakimiyyətin arxasından da başla danışmağa və və nə deyirlər? Vilyəm Haciyev deyir ki, mənim otağımdan tapılan 6 milyon pul mənim qayınatamdan mənə yadigar qalıb. Təsəvvür edin. 6 milyon mənim qayınatamdan mənə yadigar qalıb. Vigon səfəli də ən bir şey deyir ki, mən e, şantaj olunmuşam. Mən təhdid olunmuşam. Bir çox şeylə mən mənim boynuma qoyurlar. Mənim vaxtımda heç bir yeyintidən söhbət gedə bilməz, korrupsiyadan söhbət gedə, bilməz, mən rüşvətdən söhbət gedə bilə. Şey, gedə bilmə. Hökumət məni yüklüyübdü. Bu da hökumətin qulağına giyib çatandan sonra dəyərli tamaşaçılarımız, bu hər iki keçmiş rəhbət vəzifəli şəxslər cəzalandırılıblar. Biri Kiritia, biri Kobustan has şey Çürdaxanı e, müvəqqəti saxlanma tərizxanasına göndəriliblər. Səlim Müslümov, o bilirsiniz, bu hökumətə belə bir şey var. Səlim Müslümov haqqında 5 milyarda yaxın yeyintiy var da, belə bir şey var. Səlim Müslümovu həbs eləmişdilər. Amma bu növbəti o gün keçən həftə Səlim Müslümov azadlığa çıxdı, dəyərli tamaşaçılarımız. İndi gəlin buraxılanlara bir baxaq. Məsələn 1000 manat, 2000 manat, 3000 manat, 5000 manat rüşvət alan bu siyahıda varmı? Yoxdur. Çünki onların heç biri əfərmana əf düşmürlər. Əfərmana əf düşənlər milyonlar və yaxud da milyardları yeyənlərdirlər. Bu da hesab elirəm ki, ondan ötürüdür ki, sadəcə halğın gözündən düşdüklərindən ictimaiyə İctimai nəzərəçək çox olduqdan, ictimai qınaq çox olduqdan hakimiyyət bəzən məcbur qalır bu cür adamları 1, 2, 3 illik cəmaatan gözündən kənaralaşdırır, həbsxanada bir şərait yaradır. Göndərlər həbsxanada deyəcək, o da orada rahatdan işə görə, heç bir problem də yoxdur. Və 2, 3 ildən sonra da ya fərmanı ilə, ya amnistiya olsa, amnistiyanı və ya uxta xəstəlik adı ilə bu adamlar çölə buraxılırlar. 5 milyard çalıb müsəlman onun üstündə pul var. Bu pulu kimə verdi, harda verdi, necə verdi? Necə ödədi? Ödəməyibsə sabah bu puldan necə istifadə eləyəcəkdir? Hə, nə edəcəkdi Səlim Müslüm? O çıxacaq Ziya Məmmədov kimi həc ziyarətinə gedəcəkdi. Hacı olacaqlar. Bizim o gözəl psixoloqlarımızdan birinin bir gözəl sözü vardı. Mənim o günlərim bilmirəm hansı kanaldansa gedirdi o. Mən ona belə TikTok-da baxdım. Deyir ki, dünənə qədər dey həcilər öz saxladıqlarını Kosmetoloji yerləri açdılar, gözəllik salonlarının əməlində. Bu gün artıq xacılar öz saxladıqlarına psixoloji mənzəqələr açırlar. Dəzavur elisiz. Deyin görüm bu sahə nə günə qalıbsa. Özünə hacı deyən o milyonerlər yoxdur, saxlamalarına gəldilə belə psixoloji yerlər açırlar, xəstəxanadan açırlar və orada əhalinin həssiyyəti ilə, onun xəstəliyi ilə oynayırlar bunlar. Bu gün Ziya Məmmədov da növbəti hacılardan biri olacaq. Mən deyə bilməm Ziya Məmmədov bu yaşından sonra saxladığı olacaq, olmayacaq. Amma hər halda bu xalqın pulunu yeyib, bu xalqın varı hesabına, dövlət hesabına milyarder olanlar gedirlər guya Allah qatında təmizlənməyə, hac olub qayıdırlar hacı kimi. Bu dəhə olacaq ki, artıq nə hacı Ziya Məmmədov. Və hesab edirəm ki, yaxın gələn ildə Çey nədir? Səlim Müslümov Həccə gedəcəkdi, olacaqdı. Hacı Səlim. Və burda qeyri-adi bir şey də görmürəm. Dəyərli tamaşaçılarımız, deməli <coughs> birisi təxminən bir ö, bir ay yaxın bundan öncə, bəlkə də bir az ola, 20 gün bundan öncə Lənkəran polisinin ilə bağlı bir video paylaşmışdıq biz. Lənkəran polisində rəzalet başlığı altında lancaran po polisində baş verən qanunsuzluqlar, ədalətsizliklər, cinayətlər və digər şeylərlə bağlı məlumat vermişdik. Sonra məlumat aldım ki e, qulu qulu yazır, 1000 manat, 100 manat oğurlayanları 8-10 tutmurlar, tutmurlar və bu günə gün, günə gün yatırırlar. Budur Azərbaycanlılığı tamamilə haqlıdır. Bax, mən o sözü dedim də qulu bay. Mən də dedim ki, 1 milyon atlıq alan adam 5 il verimsə də 5 yatacaqdı. Bunun o tərəf bu tərəfi yoxdur. Bunlar nə əfə düşməzdə, nə amilistə düşməzdə. Amma 5 milyard yeyibsənsə problem yoxdur. 2 il, 3 il yat çıxıb şeydə. Burada nə var ki? Ona görə də əslində hakimiyyət nə demək istir? Əslində hökumət demək istəyir ki, yesənsə düzəlməli yeganə. Az yeməyənlə 10 il yatarsan içəri. Çox yeməyənlə 1 il, 2 il. Hər dəfə Vidadə Zeynalov mən misal çəkirəm. Rabitə Nazirliyində Ə e, aparat rəhbərliyi idi. 64.7 milyard nə qədər pul yeyintisi var idi. 4 il yatı içəri, adam sonra da 4 il 3 ilin qədər yatdı, çıpıraxdan çıxdı, getdi. Çıxıb indi də dav olsun deyək, mənim əmlakımı qaytarındılar. Deməli, Lənkəran polisilə bağlı biz bu materialı verəndən sonra məlumat aldıq ki, Daxişlər Nazirinin rəhbərliyi orada baş verənlərlə bağlı onu araşdırmaq üçün bir komissiya tapşırıq verib nazir ki, komissiya yaradılsın. göndersin orada. Orada bir araştırma yaparsın ki bu da o hanımın, o Vüsali Aliyevanın dediği cinayetler baş verip yoksa yok. Yani o video cedenden tahminen bir 2-3 gün sonra, 3-4 gün sonra bizim YouTube kanalımız durmadan vuruldu. Kanalımız hackerlər tərəfindən hücuma məruz qaldı. Dəyərli tamaşaçılarımız, xahiş edirəm bir o bəyənmə işarəsi var. Bax burada məsələn bəlkə də 1000-dən yuxarı adam e, baxıbdı, bəlkə də 1500-dür çünki 600-a yaxın canlı yamda adam var, amma 180 bəyənmə var. Bu olmaz. Dəyərli tamaşaçılarım, dostlarım mənim. Bu bəyənmə işarəsi var. O işarənin üstündən vurun, xahiş edirəm sizdən. Hookda acı olacaq. <laughs> Bəli, Nizamı rəcəb o yazdı ki, Səlim Müslim o heç bir qaziyə toxunmurdu. Bu məsələdə mən sizlə tamamilə razıyam Nizam bəy. Səlim Müslim o bu xələfindən fərqli olaraq xəstəliyi olmayanlara da pensiya verirdi. Amma xəstəlik olan, gerçək xəstəlik olan vətəndaşlarımızı da incitmirdi. İndi 8 nəzədə pul alırdılar da, yəni 300 manat, 500 manat alırdılar. Və ya ota da pensiyan danışırdılar, 2-3 ham əvvəlzədən alırdılar. Amma vətəndaşın işini də görürdülər. Bu səlim Müslüm o getəndən sonra Səhil Babayev gəldi. Səhil Babayev də sağ olsun. Səhil Babayev gələndən sonra həm onların üçün kəsdil, həm qazilərin üçün kəsdil, həm bu əlilliyə çıxanların üçün kəsdil, həm xəstə olanların üçün həm də pensiyasının kəsdil. Deməli kanalımız başladı vurulmağa. Biz də mütəxəssisləri dəvət eləyirik kanala ki, gəlin baxın görün bizim kanalda nə ol, nə baş verir. Təsəvvür edin ki, canlı yayıma 20 nəfər cəmi adam baxır. Bildiriş heç yerə getmir. Baxış sayları yox. Və ondan sonra Gmail bizim poçtumuza YouTube-dan məktublar gəldi. Baxdıq ki, təxminən bir 40-a yaxın videomuz bloklanıbdı. Örmətli tamaşaçılarımız. Baxın bunun arkasında kimler duruyor? Bir abırçılıqdır. Bu ölkədə əgər bir nəfər bu adam, bu posta duran, böyle bir posta duran adam böyle bir şeyler eləyə bilirsə, indi siz görün yuxarıdakılar nələr eləyirlər. Deməli bizim tahminen 40-a videomuz vurulup Bir şirkət tarafından, şirkət Yalo S altdan tire S bir şirkət var. Amerika'da yerləşir. Partner YouTube'un partner şirketidir. Ama orada bir araştırandan sonra baktık ki Lankaran polisi yazılar. Yani sifarişi veren Lankaran polisi. Ve düştük biz bu işin üzerine. Başladık yavaş yavaş aktarmaya. Değerli tamaşaslarımız. Bizi YouTube'a şahit edip bizim kanalımızı vuran kimdir? Belli oldu ki müxtəlif cinayetlerde adı hallanan Vətəndaşları şərliyərək ciblərinə narkotik qoyan, vətəndaşları şərliyərək qabaqlarına tərəzi qoyan, vətəndaşları az yaşlı qıza təcavüz edib şantaj edib pul alan, o 5 dəstə üzvündən biri, yəni bəs burada mən e, Lankaran polisində başda rəis olmaqla 5 adamın adı hallanırdı. Hamısı da yüksək post tutan, deməli zabitlər idi. Bunlardan biri əvvəlcədən vəziyyətdən xəbər olmuşdu. O bilirdi ki, artıq bu məsələnin üstü açılmaq üzrədir, yetişibdi. Nazirlikdə hansısa kanallarla əlaqə saxlayaraq daha yüksək bir vəzifəyə Yardımlı Rayon Polis İdarəsinə xidmət üzrə müavin getdi. Zülfüqar Orucov. Dəyərli tamaşaçılarımız, deməli, Yardımlı Polisinin müavini Lençaran şəhərində olan Adı bizə məlumdur. Biz onu indi Dövlət Təhsilatı hizmetine ve Daxışlar Nazirliyi bize xahiş adları verməyək. Adı vermirik, ama bu adam həmin hakerlə əlaqə saxlayır. Hakerin pulunu ödəyir. Hansı yolla olursa olsun, ya bizim kanalı vurulmalıdır. Şərti belə bu. ya da həmin o video yoktu ki, onların hakkında paylanılan video. Həmin videonu vurmalıdırlar. O da 5-6 yerə əl atır, dostları ile saklıyor. saxlayır, həmin adam. Və nəticiyə vara bilməyəndə götürür özü, Mezburen həmin o Yalo S şirkətinin güya biz logotipini paylaşırıq adı altında, YouTube'a dayanmadan şikayetler verir. Bula hak de Bunu hak de, daha güzel bilirler. Mən indi onu tam mənasıyla bilmirəm. Ve YouTube bizim kanalımızı blokluyor. Değerli tamaşaslarımız. Budur bizim 1500-ə yaxın hər dəfə canlı yayımımızda tamaşaçımız olmağa baxmayaraq 20 nəfər, 30 nəfər cəmi bizim canlı yaramızda adam olur. Və siz təsəvvür eləncə 2 il mən Vüqar Məmmədov Rəvnəq Abdullaev ilə müharibə etmişəm. Müharibə dəyərli tamaşaçılarımız. Rəvnəq Abdullaevin təxminən 12-14 nəfərə yaxın xaker qrupbası var. Ve bu kış sarayının yanında Heydar Ali Sarayçı o da, Kış parkı derler ne derler. O parkın yanında bir uza bina var. Hemen binada otururlar özde. 14 nefes hake grup bazı var. Ve bu grupla Hürriyet Ork saatini düz 2 il dayanmadan grupla Yalan olmasa orada 300 bin dolar fukhaç deyipler hemen. Bizim o saytı dağıtmaktan yana. Siz tesavvur edin. Bilirsiniz ne kadar adam bu dakika hakeri var. Eğer bu günlerin bir yardımlı polisinin muavini, bir kanalı vurmak kudretine sahiptirse siz bakın görün reis ne yapabilir, prokuror ne Kardeş, biz normal devlette yaşıyorduk. Zülfüqar orucu. Hesab edersen ki, senin hakkında deyilenler şerşamatadır. Düzdür mü? Hürriyet gazeti sənə şar atıb bu xanımın əliyle. Məhkəmə var. Ver məhkəmiyə, Və məhkəməyə sübut eləcə biz yalandıq, biz sənə şərt atmışıq. Mən də çıxım burdan. Məhkəmə qərarını nə səndən üz istəyirəm. Təxrib eləyim dediyim. Sən məhkəməni ona görə verə bilmirsən ki, elədiyin əməllərin hamısını bilirsən. Çünki orada qız faklarla deyir, vurulan otelləridir. Otellərin içərisində cəmi 2 otel vurulub Dancaqanda. Biri dəniz nə bilim nədir, bir də xan xan nə bilim nə. Bunun biri müşrik mahallim var, resmî kovasında. Ona məxsusdur. Digər otel ise rayon icra başçısına. Bu iki otelden başka Lanchan'ın olan bütün oteller o kızlar tarafından vuruluyor. Ve adını da tedbir koyuyorlar. Biz tedbir çetidiriz. Oteli vururuz, az yaşlı kızdan oğlanı tuturuz, video çəkirik. Aparırıq oğlanın 10 bin 15 bin pulunu alırız, otelin 10 binini alırız. Bundan sonra ham azaddır. Növbəti otel üçün yenidən tələ tələ qururuq, yem atırıq. Və ya otaqlara təhsilirik, restoranlarda, nə bilim, kafelərdə, kabinetlərə aparırıq, sputika paşkası ilə narkotik qoyuruq, giririk, video çəkirik, oğlanı tuturuq, baxmayək ki, o narkotona heç bir əlaqəsi yoxdur. Bu xanım kifayət qədər ciddi faktlar açıqlayııbdı. Mən bilmirəm Nazirlik niyə buna bu qədər belə deyə üzdən yanaşır? Təbii ki, mən nazir deyə başa düşürəm. Oradakı hamısı polonik mayor, kifayət qədər böyük rütbəli şeydir, zabitlərdir. Bu zabitləri hazırlamaq üçün illər lazımdır. Amma baxmayaraq ki, bunlar yüksək rütbəli zabitlərdir, bunlar polis adına ləçə gətirirlər. Hörmətli Daxili Təhlil Nazirinin rəhbərliyi. Bunlar daxili istihbarat orqanlarının adına ləçə gətirirlər. Araşdırılsın. Xanım burada müsahibəsində deyir ki, əgər həqiqətən də araşdırsınlar, mən yalançıyamsa mənə ömürlük həbs versinlər. Cəsinlə bir-bir sübut edim. Səs yazıları var. Hamısını sübut edeyim hansı oteldə nə əməliyyat keçitmişik, kimi tutmuşuq, kimin cibindən narkotik qoymuşuq, kimin qabağına tərəzi qoymuşuq. Qardaş, bu PKK-dan dağdan qaçanları gəlib etirafçı olmurlar? He? Türk hökuməti onları bağışlamır? Bağışlayır. Amma bu xanım demirəm de, məlbəğdən dey məni tutun onlardan bir yerdə tutulancaq. Çünki cinayət hamımız bir yerdə eləmişik. Mən cinayətə alət olmuşam. Amma mənim başımda sifarişdə onlardır. Mən 3000 manat bir oteldən pul qazanmışamsa, onlar 20000 manat qazanıblar. Bizindir Lənkəranın ağacının hamısının polisin üzərinə gedir, deyir ki, polis də günahkar. Amma Lənkəran rayon prokuroru hara baxdı bura? Niye göz yumup bu günə qədər Lənkaranda baş veren o hadiselerə? Lənkaran rayon icra başçısı. Hara bakıp Onun rəhbərli yerlerdi rayonda bu qədər hadiselerə baş verir. Rayon icra başçısı xəbəri bu işten. Görün nə baş verir. Deməli, dəyərli tamaşaçılarımız bu misalə Aliyeva bizdə müsahibə verəndə işte dedi ki, mənim həyat yoldaşımı benim elimle torba teyitler, yanına terazi koydular, yanına narkotik koydular, benim hayat yoldaşımı tuttular. Ve bunu biz istimailleştirdik. Yanvar ayında ilk mahkeme bakışı geçirildi Zamin Aliyev'e. Ben şimdi hakimin adını da buradan görüyorum, hala yazdım. Mütellim İsaev. Tesavvur edin. Mütellim İsaev Bir dəfə cəmi baxış keçididir, yanvar ayından bu gün ata iyunaya çatır. Bu adam bir dəfə də olsun məhkəməyə dəvət olunmayıbdı. Niyə? Mütəəllim bilirsiniz nədir? Deyir ki, ya mən ya mən bunu qanunsuz olaraq həbs etməliyəm. Ya da prokurorluqla polis mənnə razılığa gəlmədin də ki, mən bu adamı tutmayım qanunsuz. Bu nə adamdan məhkəməsi? Görün nə gündədir bu adamın məhkəməsi? Mən həndə də deyirəm, əgər bir polisin, bir prokurorun ittihamı ilə sən vətəndaşı qeyrəqanlıq tutacaqsansansa, səni dövlət niyə pul verir? Sən bu dövlətdən niyə pul almaalsan? Sən ədalətin bərpası üçün orada oturubsan. Ay hakim, ay mütəhallimallı. De fakto yox, sübut yoxdur. Mən bu adamı necə tutum? Fakt yoxdursa, sübut yoxdursa, sən adamı nə də Kürdəxanada saxlayırsan 8 aydır? Və niyə açıp buraxmırsan bu adamı? Bəri dərd ola, belə saxıla, qardaş. Müstəntiq yazıb çıxarda bilmirlər bunu. Tuta bilmirlər. Tuta bilmə, fakt, dəlil yoxdur, sübut yoxdur, buraxa bilməz, çünki polis deyəcək ki, sən bunu niyə buraxdın? Görün bir-birindən nədən qorxurlar ə bular? Bu deyim mən buraxsam deyəcələr sən pul aldın. Bu desən deyə, buraxsan deyəcələr sən pul aldın. Gör nə vəziyyətdədir bu hökumət. Gör bunun məhkəmə sistemi nəvər vəziyyətdə. Və və bunun prokuror sistemi gör nə gündədir. Bunlar ədaləti təmsil edirlər bu ölkədə. Deməli Bir fakt da mən e, dəyərlı tamaşaçılarımızın diqqətində bir şey də deyəcəm. Bilirsiniz, bu tır şofirlərlərlə bağlı ciddi problemlər var idi. Çox ciddi problemlər var idi. Buların dəzvol məsələsində problem var idi. Ondan sonra cömrülüklərdə bunların qeyri-qanuni olaraq saxlanılması problemi var idi və Hürriyyət TV Üç defa bu meseleni kaldırdı. Mən o tır firmalarının e, rehberlerinin bize verdiğim məlum, verdiği məlumatdan sonra ve devamlı olarak baskı elədi ki, bu mesele öz sözümünü tapsın, həllini tapsın, müsbət həllini tapsın. Ve müsbət həllini tapdı. Ama bu tür şoförleri Deyərlər ki, şofirlər 73-cü millətlə. Bu qədər mən bunlara iş görəndən sonra deməli mənim mübariz Mənsim oğlu ilə bağlı çıxışımdan bir nəfər bu, bu bir balaca hissəni götürüb onların o qrupları var. Halbuki məni də ora əlavə eləmişdirlər ki, bəs uca mən bu qrupda siz də olun ki, bizim problemlər olanda bu qruptan dərhal götürüb bizə yardım edəsiniz. Bu qrupda məni müzakirə qoyurlar vardır Mənsurova görə məni pisdilər və o qrupdan çıxardılar. Təbii ki, bunların böyük əksəriyyətin bu Abdullah nəvəlim nə var, Masallı biz onun haqqında da vermişdik. Həmin Abdullahın rəhbərlik elədi şirkətin, sonra araşdırdım ki, şoförlər, sürücülər idi. Təəssürlər olsun. Çünki mən bu qədər bunlara dəstək vermişəm, bunlar götürürlər araşdırmamış, baxmamış, mənim haqqımda nalaq-nalaq ifadələr istifadə edirlər. Amma bütün bunlara rəğmən bir məsələni diqqətinizə çatdıracağam. Bilirsiniz, tırlar firmalar üzərindən iş görürlər. Firmalar var, firma sahibləri var. Həmin firmalarda vergi orqanları ilə əməkdaşlıq edən qanuni firmalardır. Və vergi orqanları bütün e, müəssəselərə göndərdiyi tapşırıqlardan bunlara da göndəriləcək nəğdsiz ödəniş sisteminə keçin. Yəni pullar ödənişdə nəğdsiz sistemdə olmasını, hamısı köçürmə yolu ilə olsun. Və bu şirkətlər çoxsu müqavilə bağlayırlar. Deməli yanacaq doldurma şirkətlərinə, məsələn, biri AS Petrol ilə bağlayır, biri SOCAR ilə bağlayır, biri belə əksər etsə Lukoil ilə bağlayırlar. Deməli, dünən o firma sahiblərindən İlhan bəy mənimlə əlaqə saxladı və bu gün də onunla bir xeyirə söhbətimiz oldu. Deməli, şirkətlə Lyco şirkəti arasında müqavilə var. Bunlar kart sistemi ilə işləyirlər. Gedirlər yanacaq doldurma məntəqəsinə, oradan kartı verirlər, maşınların doldurulur, çıxıb gedirlər, işlərini də alınca. Son vaxtlar Lyco şirkətinin Yəni Vahid Əhməd o yerdə istifa verəndən sonra baş verir. İndi mən bunu tam analiz eləyə bilmirəm. Söhbət nədən gedir? Açıq mən çatmır bəla. Çünki təzə eşitmişəm deyim, mən araşdıra bilməmişəm. Vahid Əhməd oradan uzaqlaşdırıldıqdan sonra Lyco şirkəti Azərbaycanda yavaş-yavaş sıxdırılmağa başladı. Müəyyən qruplar tərəfindən, qruplar tərəfindən. Deməli o şirkətin satış şöbəsinin müdürü var, Orucu Fərid. Bu Fərid Orucu Nikol şirkətinin burdakı satış üzrə meneceridir, direktorudur, müdirididir. Qeyri-rəsmi olaraq Likol e, yanacaq dondurma məntəqələrinə qeyri-rəsmi olaraq göstəriş verib ki, hər maşınaya 100 litrdən artıq yanacaq vermə. İstəzsə vələn ki, xaladənik tırdı, içi dolu 20 ton, 22 ton, 25 ton Yüçünə qaladanı keşdir və maşın buradan çıxır, meyvə aparır, tərəvəz aparır Rusiyaya. Və buna cəmi cümlətəli 100 litr yanacaq verilə. Dəyərli tamaşaçılarımız. Bunlar nəql şəklində də gedib ala bilərlər ha, hə? digər yanacaq doldurma məntəqələrindən. Amma axı verib məcbur edir ki, gedin qat sisteminə keçin. İndi bu şirkət sahibi qalıb. Bunun dünən bir maşını hava çəkibdi. Bir sutqa qalıb orada malı xarab olubdu. Digər maşınlar isə şirkətdən imtina edirlər. Deyirlər: "Qardaş, onda biz sizin yükü daşımayacağıq." Çünki hansı yanacaq doldurma məntəqəsinə gedirik, o məntəqə bizi geri qaytarır. Və bunun da səbəbi məəndir. Yəni bir vaxt ki, rəsmi şəkildə bu Fərid Orucu Zəhmüş şəkildə yanacaq dolduran məntəqələrinə göstəriş verə və bunlar da digər başqa şirkətlərlə müqavilə bağlayırlar. Həmin firmalar. Amma burada söhbət nədən gedir? Söhbət qeyri-rəsmi göstərişdən gedir. Bu günlərimdə ölçüyə bilirsiz, valyuta axını lazımdır. Bu günlərim valyuta qazanmaq çox çətindir. Dollar qazanmaq çox çətindir. Dollar hardan gətirməli? Tərəvəcimizi göndərməli, meyvəmizi göndərməli. Rusiyadan avazından biz valyut almalıyıq. Ala bilərikmi? Ala bilmərik. Niyə ala bilmərik? Bax bucül Fərid orucun onların sayəsində bunlar ölkəni müsabotaj eləyir, bilinmir. Şirkəti müsabotaj eləyir, o da bilinmir. Bunlar kimi sabotaj eləyirlər, o da bilinmir. Kimə xidmət eləyirlər, o da bilinmir. Bax belə bu tır şoförünə tır sürüşünə dəyən maddi zərəri kim ödəyəcək? Bu narxından kim çıxacaqdı? Heç kim. Çünki heç vaxt rəsmi göstəriş verməyib, həm də qeyri-rəsmi göstəriş verir. Adamın əlində kart gedib yanacaq doldurma məntəqəsindən bu tır sürücüsü 100 litr yanacaq verilib buna. Bu 100 litr ilə burdan getdi, tutalım gömrüyə və sonra nə eləməlidir? Hə, sonra çəkməlidir. Ya oğruq neft almalı, dizel alı tökməlidir maşına və ya yağ da çəkməlidir Rusiya tərəfindən nağd şəkildə Rusiyadan almalı bu dizeli. Niyə? oxniy indi hər halda biz bir qəzet olaraq Allahın izniylə e, sabah heç sabah bayram günüdür, rəsmi bayram günü olduğundan biz araşdırma apara bilməyəcəyik, suya verdiğimiz sorğulara cavab ala bilməyəcəyik. Amma ikincicəcə mütləq bu məsələni araşdırıb nəticəsini biz tır sürücülərinə, həmin firma sahiblərinə bildirəcəyik inşallah. Və maksimum çalışacağıq ki, məsələni Allahın izniylə <coughs> həll edəyək. İki mövzum qaldı. Dəyərli tamaşaçılarımız, vaxt da çox gedib. Deməli, 50 dəqiqəyə yaxınmı biləni danışıram. İki mövzum qaldı. Bir Sahil Babayev ilə bağlı. Mən indi Sahil Babayev ilə bağlı araşdırmamı sizə keçən dəfə demişdim. Sahil Babayevin hansı qohumları elmandı? Bir də ötən həftə mənim bazar günü e, vernişin vurulduğundan yarımçıq qalan başlığım Düşməninizin dostu, dostunuzdursa, bəs dostunuzun dostu necə düşməniniz olur? Mən bunu Azarıfredov ailəsinə ünvanlanmışdım bu sualı. Bilirsiniz, Qurbanbəy iki veriliş apardı, dalbadı ard-arda arda olaraq. Mübariz Məsumun müdafiəsi ilə bağlı və verilişin birində Cahangir Bayoğlu Vüqar Məmmədov müzorəçi obyektinə çevrildi. Verlişin digərində isə Türkiyədən telefon açan birbaşa canlı yayımı İstanbulda Hüseyn Cavid adına məktəbin direktoru Şərqiə Xan Məmmədova. Hər iki verlişdə açıq açığına qaraz göstərirdi. Və mən indi Allahın izniylə bu məsələni yüngül və rahat olsa sizin diqqətinizə çatdıracağam. Burda söhbət nədən gedirdi? Deməli Qurban bəy iç verilişində Ceyhun Seyidov adında bir əslənmən bilən Ordubatdan olan baxmayaraq ki Qurban bəy ondan bir sual verdi ki, mən sizin ləhcənizdən tuta bilmirəm, siz haralısınız? Amma Ceyhun bəy çox açıq və net Cobut Naxtovan ləhcəsi ilə danışdı, danışırdı və bu da çox rahat hiss olunurdu. Deyir ki, mən o adamı tanımıram. Ceyhun Seyid o deyir ki, mən Mübariz Mənsimə tanımıram. Bilmirəm o adam kimdir. Sadəcə oxumuşam. Amma oxumuş oxuduğu adam haqqında nələr deyir? Deyir ki, o gündə namaz qılar. Anlayır ki, Allahın verilərlərini paylaşmalıdır. kadar ceden prosesleri çıfaya kadar açık ve net şekilde izleyir. Bu adam Amerika'da oturup mübariz mensubu hakkında danışır. Bu hemen ordu olan Ceyhun Seyyid kardeşimiz. Tanımır. Hiçbir alakası olmur mübariz mensubu onun ama görün ne Namaz kılır. Resul kardeşi bütün hadiseleri bir izleyir. Siyasi proseslerin hamısını O xalq adamıdır. Baloqlan Aşirafov tiyatrını dəyişdirən oğlandı. Mən dəyərli tamaşaçılarımızın deməli nəzərinə bir şey çatdıracağam. Əvvələ Baloqlan Aşirafov mən ötən verlişdə demişdim ki, Mübariz Mənsimov e, Baloqlan Aşirafovun tiyatrının dəyişilməsində vəsait ayırmışdı, ona köməkçi olmuşdu, amma verlişdən çıxandan sonra Baloqlan Aşirafov pul ayıran adam Mənə zəng eladı. Dedi ki, o pul onun mübariz mənsubu eləmiyibdi. Sadəcə biz həmin vaxtla mübariz mənsubu olur. dost olduğumuzdan adının sadəcə efirdə çəkilməsini istəmir. Mən Baloğlan Əşərfovun aşığı idim, onun oxumaqlarını sevirdim, ondan xoşum gəlirdi. Eşitdim ki, vəziyyət ağırdı. Mən mübarizdən xahiş elədim ki, hər şey pul mənnilik, ad sənnilik problem yox, mənə ad lazım deyil, adamı düzəltmək lazımdır, adamı salatmaq lazımdır. Və həmin pulu mən ödədim. Yəni bunu bilməalı biləsiniz ki, baloğlu nəşrəf oğlan, olun, müalicə pulunu verən mübariz məsum o deyil. Adı mübariz məsum o olundu. Mübariz məsum o pul verən oğlan olsa, futbol plusa 2015-ci ildən pul borcududu. Çatırır o pulu ödəyəndə elə. Hə? Deyirəm ki, o xalq adamıdır. Baxın. Xalq adamı bilirsiniz ki, mələ deyilir. Dəyərli tamaşaçılarımız xalqı üçün bir şeylər eliyənə, can qoyana. Bir də var el adamı. Mübariz Mənsurov kimi. Mübariz Mənsurov ən əsl ə, əslən Cənub bölgəsindəndir. İmkanlı bir şəxsdir. Mən Frenkel Koponeni Orduvatda misal çəkmişdim ki, Orduvatda gəlir-gedir bütün boşları bağlayır, dərmanları müftə verir, amma bu xalq adamı olmağın əhəmiyyəti odur ki, bu öz elinin obasının adamıdır. Mübariz Məhsuboğlu gəlir Azərbaycanə, gedir Lənkəranə bir klub yaradır. Bir dən parman zavodu açır, süd zavodu. Vordan pulu gəlir, yətdir pulun qazandır. Hə, işinə təmin edilir, problem yoxdur. Amma xalq adamı bilisiz kim olur. Halk adamı Hindistan'da o gün bir milyarderin adını hatırlamıyorum. Milyarderin bir hakkında ceden verilişe baktım. Üst üste 500 binden yukarı işçisi var. Halk adamı oldu. 500 bin işçisi var. Ve onun zavodunda, fabrikinde işleyen her bir fəhlənin hem maşını var hem evi var. Halk adamı budur. Adam qazandığı pulun gəlirinin böyük bir hissəsini öz işçilərinə ayırır. Cibinə qoymur. Milyoner olmur. Və əhd edib ki, öləm günə qədər zavodlarımda, fabriklərimdə ümiyyətlə mənim maaşlıq iş yerində işləyən hər bir fəhlənin, hər bir mütəxəssisin hamısının evi də olacaqdır, maşını da olacaqdır. Bu budur xalq adamı. Bu Hindistan üçün eləyir. yarım milyondan yukarı adama kulluk Bu Budur, halk adamıdır bu. Yoksa mesela mübariz mensubu o gel, gelip gelip bir tane parmağı zavod atıp ben maraklandım. 350 manat maaş aldı zamanı orada. He, ne olsun? Bunun halk adamı olmağı ne dahil var? Gəncədə neçə zavod açıb? Qazaqda neçə fabrik açıb? Naxçıvanda neçə zavod açıb? Cən şeydə nədir? Qubada qusarda neçəsini açır, Zaqatala və Balakənddə şəkirdə neçəsini açır, Bakıda neçəsə zavod açır, qardaş. Hə, bu adam bunlarla elə sayt Azərbaycanda bu günlərin Ceyhun bəylə, Qurban bəylə kimi o xalq adamı ola bilərdi. Hamı deyərdi ki, bu adam bəli, gəlib Azərbaycanda bu işləri görübdü. Amma elində gedib bir dənə balaca bir zavod açıb özünü də zorla xalq adamı kimi Reklamla bu xalqı dütmək istəyənlərə biz imkan verməyəcəyik. O dütülmədi. Soxuşdururlar zorla. Biz onsuz da Azərbaycan hakimiyyətindəkilərdən kifayət qədər zərər görürük də. Onsuz da bu xalqın pulunu, malını yeyənlərdən kifayət qədər zərər görürük də. Sabah mübariz Məsum o da bir vəzifə versinlər. Gəlib o da bunların taya olacaq da necə ki Rövənə Quludullayevlə birləşib Azərbaycan neftini, oğruq neftini aparıb satırdı. Özü də etiraf eləyir bunu. Qurban Bey o məsələyə aydınlıq gətirmədi. Qurban Bey o məsələyə aydınlıq gətirərdi. Ki mən oğruq neft binə-binə onların yükünü daşımışam. Digər də niyə demədi buna cavab? Anna haqq kazandırdı. Dedi ki, onun işi daşımaqdır da. Qurban Bey hüquqşünas da çox gözəl bilir ki, oğurluğa gedən taksi şofürü ki var ha, o da cəzalanır. Binə-binə ki oğurluqdur. Amma Azərbaycan xalqının malını oğurlayan Rəvnəq Abdullahov Azərbaycan oğurladığı nefti bu müharib məsimovun gəmisi ilə daşıyırdı dəyərli tamaşaçılarımız. Bunu bunları yaddan çıxartmayaq. Mehmet bəy, mən alçağmışdım. Sadəcə imçan vermillər ki, biz oturaq yerimizdə. Mən bu Avropada söyüş səyər söyənlərdən deyiləm. Mən burada nə mübarizə söymürəm, nə də təhqir eləmirəm. Qətiyyən də fikirdə deyiləm. Çox uzaqam o fikirdən. Amma Qurban bəy orada bir-bir mənim dediklərimi sadalayır. Hüquq bəy bunu dedi. Bacaoğlumdur, səhvdir, yanlışdır, qatıyım. Qurban bəy bilir, bəli, mən də bizneslə məşğul olmuşam. Ticarətən çox gözəl anlayıram. Aslıq qabiliyyətim də olub və çox pul da qazanmışam. Mubaliz Mənsumov Wikipediyasında yazılanlarla müsahibədə dediklər heç biri birbirini tutmur. Evvel orada Wikipediyasında deyir ki, mən 2000 e, əskerliyi kurtarandan sonra mən 1 il 6 aya yaxın Almanya'da kəşfiyyatda olmuşam. Zabit gibi. Kena vurdular elə mi qandır? Güllü şey. xanım yazır ki, mübariz Rövnəlin oğurluğun görəndən sonra ayrılıb. Yox Güllü xanım, elə deyil. Mübariz Mənsumov müsahibəsində siz diqqətlə qulaq asın. Deyir ki, onlar məni sıxışdırıb çıxartdılar ki, yükləri öz cəbələri ilə daşsınlar. İndi çıxsın babam bu sözümü. Qurban Bey oradan desincik bu sözü deməyim. Deyir ki, onlar məni oradan sıxışdırdılar, çıxartdılar. Və baxmayaraq ki mən deyir, milyonlarla zərər qoyurdum onlarla işləyirdiyə. Baxmayaraq ki bir çox şirkətlər məndən internet idi onlarla amma mən yenə də onlarla işləyirdim. Niyə işləyirdim? Xeyr ola. Orqun adam nə iş deyə bilər? Rəvnəq Abdullayev bir şey deyəsən, xalqın pulunu oğurlayır da. Qardaş pulu oğurlusa, xalqın malını oğurlusa, sən niyə oğurluğun istirdin? Və bu günlərində deyirsən ki, ermənilərlə işləyirlər, açarım deyərəm. Qaşırəm açdı mübarizəsi bu. Açsın ki, Rövənə konser ermənilə ilə işləyir. Niyə demirsən bu xalqı sevən oğlan? Dedilə bunu. Deyir ki, filan ermənilə ilə işləyir Rövənə Quddullah. deyir ki ham onun Ceyhun Seyidov deyir baxın deyir ham onun üzerine gəlir Niye onun qohumları bir rolik açıp o birlərin üzərinə getmirlər bu birisi nə deməkdir bu deməkdir ki onun öz qohumları belə ona hörmət eləmir <laughs> mən demirəm ha? bunu Ceyhun Seyidov deyir Qurban Beyin kanalında deyir onun qohumları deyir Niyə bir rolukaçı internet üzərindən Mübariz Mənzurov haqqında danışanların üzərinə getmir? Getmir də qardaş. O həbsdə olan -ola Qarabağ'a yardım eladı və bu da bəlli deyil. Kim aha orada yardım edib, necə eləyib? Mən bilmirəm. Orda bir Sevinç xanım da vardı. Sevinç xanım deyir ki, mən indiyə qədər Mübariz Mənzurov adamını tanımıram, amma onu dəstəkləyirəm. Hə, bir dəfə də bir şey olmuşdur. Zəng elədim, bir xəstəni təhvish etdim, o Apardır da müalicə etdirdi. Yəni biz ikidə cümlə söz deyil, iki cümlənin içində həm başda deyir ki, mən bu adamı tanımıram. Cümlənin axırında deyir ki, mən ondan xahiş elədim, bir xəstəni götürdü, o məni tanımır, tanımır, onu apardım müalicə etdirdi. Bu budur. Deyir ki, Ceyhun bəy deyir ki, mənə Qurban bəy deyir ki, Ceyhun mənə dedi ki, onu mütləq müdafiə etməliyik. Çünki o milli dəyərdir. Uzun illər Azərbaycanda siyasətlə məşğul olmuş Qurbanbəy milli dəyərin nə olduğunu çox gözəl bilir. Çox gözəl bilir. Ha, yəni Qurbanbəyə bunu demə ehtiyacı yoxdur. Ha, hə, Ceyhun məədə demə ehtiyacı yoxdur. Milli dəyər nə deməkdir? Mübariz Mənsurov hansı əməlinə görə bu Azərbaycan xalqının milli dəyəridir? Bu mənə o çatmır. Baqıq qeyd elədim. Lənkənandakı paz zavoddan başqa barmağın qatdasını görüm Azərbaycan hansı bölgəsində bir dənə zavod fabrikatı? Bu Mangostosun nə qurdu? Hə, zavodlaşmağın qalanda o də elə Nurcu Motorsun, Salyanda neftçalada böyük fermaları var. Bu damazlıqdan alana məşğul olur. Onda elə gedir deyə bu da xalq adamıdır da. Ziya Məmmədov deyə xalq adamıdır. Səlim Müslümov deyə xalq adamıdır. Viqar Səfəliyə deyə xalq adamı. Qardaş, xalq adamı nə deməkdir? Hə? Ha bu cep çandıranda bir dönə məktəb açıbsa bu xalq adamı oldu? Bu elində, obasında hə, hansısa bir şey görsə el adamıdır. Bu özəlliyin adamıdır. Olsun, problem yoxdur. Kimlərə də dəstək verir, Allah bərəkətini versin. Mənim etirazımız yoxdur. Amma yalan üzərindən girməsin bu şeylərə. Yalan üzərindən girərsə qarşısında həqiqəti söyləyən oğlandan çıxacaqdır mütləq. Və orda deyək ki, onun zavodu mütamad olaraq Kulu kulu xayiş bir de verilişe bak. Kulu be, o verilişte değilen sözleri bir bir yazmışam hamısın burada. Cümle ağızlarından çıkan sözü yazmışam. Özümden bir tane söz atırmıyorum burada. Çünkü kesinlikle kurban, de, kurban bey ki video versinler. Ben bir bir oturup o videonu sadalayan burada. Ama ağzından çıkan kelimeleri bir bir yazmışam. Ne deyip onu yazırım. Deyir ki, biz mubalize yok. Mübariz bize lazımdır. Ondan ham istifadə edir. <coughs> Qardaş, bu vərzmənsə 2015-ci ildən futbol pis qəzetinə o yerdə pul boşdurdu. Bu milyardlardan biz məhkəmə qərarı ilə pulumuzu ala bilmirik. Bu nədir, xalq adamı olur? Nədir bu hamıya lazım olur? Hamı deyəndə siz kimi necə də tutursuz? Hə, orada əgər Azerefreedom kanalına yardım edəlsə bu başqa məsələ. Yox da orada Ceyhun Seyidov Amerika'da hansa bir dəstəyə versə boşqa məsələ. Bu sizin şəxsi işinizdir. Bunun bizə Azərbaycan xalqının nə adeti var. Mənim üçün maraqlı olan nədir? Və sözün qəmbəqulusuna gələcəm. Dəyərlı tamaşaçılarımız. Azarəfirəddin ailəsi Qurban bəyin başçılığı altında bizlərdən tatar hadisələri ilə bağlı 1 il geridə başlamasına baxmayaraq davamlı şəkildə təterr hadisələrin üzərinə getdi. Və o məsələni demə ələ ki bütün o örtülü şeylərinin pərdən hamısı üstündən götürdü. Hər şey açıldı. Kimlər cəzalanacaq, cəzalanmayacaq bu başqa məsələdir, amma Azarofriedomun qurban mənbaçığı olan o ailə dediyi ailə təterr məsələsində kifayət qədər ciddi bir şüurdü. Bu təqdərə layiqdir, bu bir mənalı və danılmazdır. Ama bir aile hamıya bir gözle bakmalıdır. İkili standartlara yol vermek olmaz. Azeri Freedom ailesi. Bugün ben buradan durup indi, desem ki İlham Aliyev beladı, ağladı, beleri, beleri, beleri. Burada hamı yazacak ki bu acetti, bu İlham Aliyev'in satkınıdır, bu İlham Aliyev'den pul alıp ne bileyim, ne bileyim, ne yapayım, Bir siyaset Adam çağırın və ya o da bir politoloq çağırın və ya o da bir iş adamı çağırın. Burdan İlham Əliyev tərifləsin. Hamınız burada tuşasız onun üstünə tap patırıp anasını ağladasınız. Deyirsiz ki, bunlar hökumətdən pul alıb. İndi mən sizə sual verirəm. Bu ailədən sualəyə sual eləyirəm. Mübariz Mənsumov sizin dostunuz İlham Əliyevin arxasında durmağı tələb eləyir, xahiş edir cemaatdan iş adamlarına deyək ki, əluz cibinizdə olsun. Prezidentin arxasında durun. Azərbaycan xalqına da deyək ki, Azərbaycan xalqı prezidentin siyasətini dəstəkləməlidir. Onun arxasında durmalıdır. İndi mənə mən bu sualıma cavab verin. Necə olur? Mən İlham Əliyev haqqında yox, mən özümü deyirəm ha, başqasını da, başqası olsun. Biz deyəndə satqın oluruq, xəyanətkar oluruq pul almış oluruq. Mübariz mənsum oldu deyəndə yaxşı oğlan olur. Mən ona görə sizə sual verirəm. Əgər mübariz mənsum oldu dostunuzdursa, niyə onda İlham Əliyev sizin dostunuz deyil? Çünki dostunuzun dostudur. Yox, bu tərəfdən yanaşsaq, İlham Əliyev sizin düşməninizdirsə, düşməninizin dostu necə sizin dostunuzdurlar? Ax bu mümkündür, bu absurddur, absurd. Necə mümkündür bu? Və bunu oturun bir fikirləşin özünüzdə. Özünüz özünüzə bir sual verin. Görün bu nə deməkdir? Görün siz ikili standartlarla yanaşırsınız yoxsa yox? Görün sizin yanaşmağınızda maraq var yoxsa yox? Müvariz Məsumov, İlham Əliyev birmənalı şəkildə dəstəkləyir və deyək ki, mən o adamın arxasındayam. Və məni sevənlər ki varlar, deyirsiz ki, de, xalq adamı. Xalq adamı deməkdir ki, xalq onu sevir. Düzdürmü? Mübariz Məsum oldu, deyir ki, mən İlham Əliyevə müdafiə elədimə görə məni sevənlər deyiləm, İlham Əliyev müdafiə eləsindən. Qardaş, niyəcə İlham Əliyevə müdafiə eləmisiniz? He? Axı İlham Əliyev Mübariz Məsum onun dostudur. Yoq, haca, bu izdan dediyim kimi İlham Əliyev sizin düşməninizsə, onda mübariz məsələn sizin necə dostunuz olur? Mən çox xahiş edirəm bizim bu Azela Freedom ailəsi bu məsələyə aydınlıq gətirsin. 2-ci verlişində Şərqiə xanım verlişə qoşuldu. İlham Aslan oğlu nun təqdimatında gedən verlişə. Əvvəla mən burdan çox təəssüf edirəm ki, İlham var bir mənaalı şəkildə Şərqiə xanımın linc olunması üçün şərait yaratdı. Şərqiə xanımın sözünü deməsin imkan vermədi. Mübariz Mənsimovun vəkilindən daha çox, yəni aparıcılıqdan daha çox Mübariz Mənsimovun vəkili kimi çıxış eladı. Və tamaşaçılarına Şərqiə xanımı həm təqdir etmək üçün, onlara imkan verdi. Aşağılamaq üçün Hamda Lind eləmək üçün tamaşaçılarına ayaq verirdi Tezdici İlam Aslan oğlu. Şərqi xanım burda əslində başqa bir söz demirdi ki, Şərqi xanım deyirdi ki, qardaş mən bir məktəb açmışam burada. 600 nəfər cağid oxudururam, cibimin puluna, şəxsi pulumla. Məmuniz Məhsub 4 il bundan qabaq gəldi mənə dedi ki, dəstək verəcəyəm. 4 il məni fırlatdı, dəstək vermədi. Sağ olsun. Mən Mubariz mənsumdan kinamıram. Onun mənə borcu zədə yoxdur ki onun. Gətir mənə pul vermə, amma Şərgiyə xan orda əslində baxsan başqa bir şey deyirdi. Şərgiyə xan deyirdi ki, "Qardaş, bu məktəbi mən tək qadın başından saxlamağa təzə aziyyət çəkirəm, çətini çəkirəm. Evimi satıb qoymuşam, torpaqlarımı satıb qoymuşam." Şərgiyə xanım siz bilirsiz, çoxsun yanlıya bilmir. Niyə deyəndə Şərqi Xanım nə mərağı var, evini satdı ora qoydu. Tofiq müəllim var, evini satıb Azərbaycan xərtələrini tərcimlətdirib paylayır məktəblərə. Şərqi Xanım başa düşmək üçün Şərqi Xanın kimi olmaq lazımdır. O xanım kimi ola bilməsən, sən onu anlaya bilməyəcənsən. Sən bilmirsən ki, o niyə evin satır? O xalqın uşağını oxutdurmaq üçün evinin pulunu qoyur. Anlaya bilmirsən onu. Başarığa xanım açıq və net orada deyir ki, İlham müəllim, əslində mənim istəyim burada başqa şeydir. Mən bura telefonla ona görə qoşulmuşam ki Mubaris Mənsimov hər yerdə deyir ki, mən o məktəbi maliyyələşdirirəm. Xahiş edirəm deməsin, çünki mən gedirəm dövlətdən kömək istəyəndə, dövlət deyir ki, sənin Mubaris Mənsimov maliyyələşdirir. Xanım nə deyirdi ki, o müəllimə? Müəllimə isə bunu deyir də, qardaş demirdi ki, yığışın mən, mən pul gətirəm verin. Yoxda Mubaris məni boşdurdu, mən pul verməlidim. Əksinə hə, Dedə eləsə də sağ olsun, eləməsə də sağ olsun. Mübariz Mənsurov mənə borcu yoxdu ki. Bu ana bundan artıq, bu müəllimə bundan artıq nə deməli idi? Ki siz ona bu qədər hörmətsizlik elədiniz. Müəllimədə o. O sizin kimi mənim kimi biz siz nə qədər uşaq yetişdiribdi. Və bu gün də Türkiyədə qadın başını tək 5 milyardı olmuyor olmuyor. Evini satıb 600 nəfərlik məktəb saxlayır. Hüseyn Cavad adında məktəb saxlayır. Və dövlətin dəstəyindən də məhrumdur. Ona görə ki, Mübariz Məsomov hər yerdə o məktəbi maliyyələşdirməsi ilə bağlı şey deyir. Və çox təəssüflər olsun ki, Mübariz Məsomov Qurban Məmmədov arasındakı danışıqda Mübariz deyir ki, mən yanılmışam, məni aldadıblar. Mən bilmirdim ki, orada belə bir şey var. 4 də haldı ki, 4 il gedib o məktəbə 4-5 dəfə gedib karyub. Mən ben bilmirdim. Mən Allah'tılar. Ne o? Sen o Allah'tı, bu Allah'tı, o bursa Allah'tı. Vüqar Mehmet o yalan değil. Mübariz mənsum o haqqında her şey yalan değil. Siz deyən düzdür. Elə mi? Deməli... Keçen <laughs> dedi, Mübariz Mənsimov öz qardaşı dop doğmaca, er, bir anadan bir dədədən olan qardaş. Mübariz Mənsimov haqqında o qədər şeylər danışıb ki, mən indi o bayaq da axtardım, o materialı tapa bilmədim. Demə yeni sabah qəzetində Mübariz Mənsimovun qardaşı müsahibə verir. O budur bu. Qardaşın şəkildə budur. Xaşərim o ekranı ver. Mən demirəm be, bu sözləri. Bu sözləri mən demirəm. Mübariz Mənsimovun qardaşıdır. Bu sözləri Şərqiə xanım demir. Bu sözləri Mübariz Mənsimovun ana bir, dədə bir, doq doğmaca qardaşıdır. Deyir ki, mənim qardaşım dələduzdur. Qardaş məşəyəmli və qardaş qardaşı. İndi mən Ceyhun Seyidə də onun Qurban bəyə sual verirəm. Bu nədir? Xalq adamıdır? He? Qardaş qardaşını məhkəməyə verir və Türkiyədə. Bax, adı da var burada. Nədir? Ağabəyi, mübariz Mənsimov, aba Qurban demə, Məarif Mənsimov. Məarif Mənsimov şeydir, öz qardaşını məhkəməyə verir. Çi mənim evimdir, malım, mülküm. Mənimsib, əlinə keçib. Mənim qardaşım dəlalıdır, fırıldaqçıdır. Budur qardaş, gedin oxuyun yeni sabah qəzetində. Va-va bodranı va. Vüqar Məmmədov Əmir ha bunu? Çi düşahsız Vüqar Məmmədov üstünə ki sən yalançısan, sən böhtancısan, sən şərbəssan, qardaşı deyil. Buna görə də bəzən görsən ki, kimin ağzından nə gəlir danışır. Deyir ki, mən düzem. Natik azım ol. mı mövzumu, Natik be. Hakkımda danışılanlara cevap verdim sadəcə olarak. Başka bir şey eləmədim. Hakkımda nə danışmışla? <laughs> İndi gəlirəm Əsas məsələ, başlıq toxu məsələ. Qadir İsmailov burada yazır, mən baxdım. Adam bu xalqa dövlətə vurduğu ziyan nadir. Əvvəla bayaqdan Qadir bəy qeyd eləyirəm. Azərbaycan xalqının nefti oğurlanır və bunu tankerlərinə daşınır. Bu adı xalqdan vurulan birbaşa ziyanıdır, zərərdir, zərbədir. İkincisinə qalan yerdə də 30-un qarda oturub da Türkiyədə rahatana. İşi görür, kimdə onun naşı var. Ki? Yalanlar üzərindən Azərbaycanı pəçimlənmək istəyənləri təbii ki biz imkan vermədəyik. Necə ki hakimiyyətdə pəçimlənənləri bu günlərin burada biz deyirik. Bu da onlardan biridir, nə fərqi var ki? İlham Əliyevin də dostudur. Xoş edirəm. Ya İlham Əliyevin dostu olun, ya mübariz Məhsin olandan düşmən olun. Gəldi Sahil Babayevə. Ölkə mətbuatında Sahil Babayevlə bağlı çox materiallar gəldi. Sahil Babayevin nənəsi Ermənidir, qad deyirlər anası Ermənidir, qad deyirlər nə bulum kim Ermənidir? Biz hürriyyət olaraq bir balaca bir yüngüləyə araştırma apardıq, dəyərli tamaşaçılarımız. Əslində Sahil Babayev kimdir? Sahil Babayevin hansı qohum Ermənidir? Gerçəkdən bu onun nənəsi ermənidir. Nənəsi ermənilsə bu dayısı kimdir? Dayısım ermənidir, əməsə ermənidir. Bir gün gülvanıq Bərdədəki dostlarımızla əlaqə saxladıq, onların kəndindən bir gün gül araşdırma apardıq və araşdırmadan əldə etdiyimiz məlumatları tam işləyə bilməsəm də, e, və keçmən sizə ötən həftə söz vermişdim deyən mən İndi məcburam, e, təbii onun işlənmemiş variantını verəm. Deməli, atası Rafiq Babayev Əli oğlu. Uzun illər Ovr-də rəis işləyib atası. Bilirsiniz, Ovr deməli, asan xidmət yelanına qədər ən böyük gəlir mənbəyi olan obyekt idi. Obyektlərdən biri idi. Çünki xarici pasport həmin dövrdə alan adamlar bilirlər. Ovidin qabağında minlərlə adam növbələrə durardı, minlərlə adam. Bu həmin dövrlərdə Rafiq Babayev Əli oğlu Oviddə uzun illər rəis işləyibdi. Yəni kifayət qədər çox pulu var. Və bu Rafiq Babayevin İndi rəhmətə gedibdi. Zəfər Pəbəyevin bir Nivası var idi, təzə bir Niva almışmış özünə. Bunun ölüm səbəbini də mən deyəcəm dəyərli tamaşaçılara. Deməli gedirlər dostlar, otururlar bir dağın ətəyində, yerlər içirlər, yaxşı. Və mübahisə edirlər, məsləşirlər. Bu dağa kim maşından çıxa bilər? Rafiq Babayev deyir ki, mən çıxa bilərəm. Dostları ilə məşləşir və Niva-nı dağa qaldırır. Və idarə edə bilmir. İdarə edə bilməyəndə Niva üz aşağı dığırlanaraq gəlir çül aşağıya. Və Rafiq Babayev orada həyatını itirir. Və bu həmin Sahil Babayev-in atası. 2-ci Əmisi Vidanə Babayev Əli oğlu Bərdədə işiq idarəsinin müdiri olub. Hal-hazırda da Bərdədəki dəyərmanların çoxsu ona məxsusdur. Səhil Babayevin əmisi. Yəni Rafiq Babayevin qardaşı. 3-cü Əmisi Firdosi Babayev Əli oğlu narkoman olub. Ailənin haqqında çox dedikodu söz söhbət yaranmasın deyə özləri onu həbs elətdiriblər. Narxaman olduğuna görə. Çünki ailənin adına ləkə gətirirdi. 4-cü. Əmisi Tofiq Babayev Əli oğlu. At kombinatının müdürü olub. At kombinatının indi hal-hazırda Bir neçə ədəd pekanları var. Hallarda pekanı idarə edir. Bir qardaş dəyirmanları işlədir, unu üyüdür. Digər qardaş üyüdülən undan çörək bişirir və həm də başqa un məhsullatlarından hazırlanan bütün hər şey hazırlayıb satışa buraxır. 5-ci <coughs> Orda bir şey var. Deməli 5-ci gəlir əsas məsələyə. Sonra bu Sahil Babayevin nəy ermənidir? Hansı qohumu deməli ola? Hər dəfə biz deyirik bu nənəsi ermənidir. Bunun nəbulum dayıları ermənidir. Sahil Babayevin məxənnımın adını dəqiqləşdirə bilmədim. Sahil Babayevin qayınatası Orus müəllim. Bərdədə 5 nömrəli məktəbin direktoru olub. Bakın, bu sahil babaya ve ermenilerle bağlayan bu kişidir. Oruz müallimdir. Kaynanası ermeni kızı Gütsiyye. Adı Gütsiyye'dir ama asıl adı Lusiyadır. Bu ermeni kızı budur. Yani sahil baba evin kaynatası Azerbaycanlıdır. Kaynanası ermeni kızıdır. Yoldaşının da anası Ermənidir, belə çıxır, atası Azərbaycanlıdır. Səhil Babayevin qayınatası Orus müəllimin qardaşı. Bunlar elə-belə mən bəzən yabıram ki, vəzifə təyin olunanda deyirsən ki, hansısa bir qabiliyyətinə, savadına görə vəzifə təyin olunur, amma yox. Azərbaycan hakimiyyətində belə bir şey yoxdur. Qabiliyyətə, savada görə, istedadına görə vəzifə gətirmə səyyəti yoxdur. Azərbaycanda Seçilmişlər, seçilmiş ailələr hakimiyyətə gətirilə bilər. Başqa adam yoxdur. Kim çox başının xalqına ziyan vurub, zərər verib, onlar hamısı hakimiyyətə gətirilirlər. Dəyərli tamaşaçılarım, indi baxın. Deməli, Sahilin əmisi, şey yoldaşının əmisi, yəni Orus müəllimin qardaşı Baxşalıyev, Baxşalı. Onun şəklini mən tapdım. Tap koydunuz mu bu şekilini? Baxşalı ya baxşalı. Oruç müəllimin kardeşidir. Yani oruç sahil baba evi yoldaşının əmisi. 17 yedi ildən yuxarı Azərbaycan eserinin maliyyə naziri olub. Baxşalı ya baxşalı. Oruç müəllimin kardeşi. Yani sahil baba evi yoldaşının əmisi. 17 il Azerbaycan eserinin maliye nazırı olup Sahil Babayev'in yoldaşının emrisi kızı yani o evin kızı Gövher Bahçeliyev'e Dilçilik Üniversiteti'nin Ərəf fars dili kafedrasında iştiği alimdi. Nənəsi. Ha, bir də gəldik bura. Səhil Babayevin bilisidir, atasının atası Əli kişi idi. Yəni biz deyirik ya burada bayaqdan sağ Rafiq Babayev Əli oğlu. İndi gəldik sonda Rəhməti Əli kişiyə. Əli Babayev Yoldaşı deyirlərsa Sahil Babaevindən əsər Ermənidir. Əslində Ermənidir. Qərbi Azərbaycanlıdır. Əli İkinin, amma Əli İkinin qardaşının arvadı isə Ermənidir. Yəni Rafiq Babaevin, Sahil Babaevin əmcanısı, Sahil Babaevin atasının əmsi qızı, şey əmsi yoldaşı biz əmcanı deyərik. Əmcanısı da Erməni qızıdır. Yəni o qanaçı gəlir, bu Əli Xanın qardaşının bir qanadıçı gəlir, arvad tərəfindən onlar da ermənidilər. Yəni yoldaşı ermənidir. Yəni bu adamlar təsadüfən Haşmiyətə gətirilmirlər. Bunlar seçilirlər, axtarılırlar, nəslin necəbatına gedir, kökünə gedirlər. Bakıla gəlirlər -gəlir, ki, Sovet hökumətinin vaxtında buna necə yeyəflər necə dağıdıblar. Və yax da müstəqillik dövründə ovrin rəisi olanda müddət ərzində nə qədər pul olubdur, yaxşı bacarıb mı yığımağı, bacarmayıb mı, incidə bilib mi, incidə bilməyibdi. Hə, orada bir şey tapılarsa, görürlər ki, bu bunların kriteriyalarına uyur, o adamı vəzifəyə gətirlər. Biz hamımız, hər dəfə mən təkrarlayıram, dəyərli tamaşaçılarımız. Biz hər dəfə Sahil Babayev, Nəbil Salım Müslim və Füzul Ələsgərovu bunları söyləyirik. Hamımız Sən demə cuyo bütün bu balaların başında duran Sahil Babayevdir. Elə şey yoxdur. Dəyərlı tamaşaçılarımız. Biz hər dəfəsində də hədəfi hədäftən daha doğru yayırıq. Niyə? Sahil Babayev Sosial Təminat Naziridir. Düzdürmü? Bəs Sahil Babayevə o forma 88-i göndərən xəstəxanalar kimdir? Bu hakimler kimdir? Ya yani Sahil babaya imkan vermiyor. Bəs bu hakimler? Hani sahiye naziri? Niye biz hem meşe Sahil babaya üstüne gedirik? Axı bunların arkasında da duran sahiye naziri idi. Bu əlilliğin tayin olunması ile bağlı faizler müyünleştirilir. Bu 30 faiz, 40 faiz, 50 faiz nəmlə. Bu kanunu kabul edilenler kimlerdi? Kanunu kabul edilenler parlamentdə təyinatla gedib oturulmuş deputatlardır. Ha, indi mən deyirəm, bəzən yoldaşlar mənə deyir ki, ay Vüqar bəy, bu təqdimatı verən şeydi, daha sahil baba evdir. Kardeş, təqdimatı sahil Babayev ev yazdı, gönderdi parlamentə. Bəs bu parlamentdə komisiyalar var axı. Bunlar ölüblər. Bu komisiyanın ne işi var orada? Bu komisyonu niye yaradıblar? Niye komisyonun sədrini parlamentte aldığında deputat maaşından daha artık maaş verirlər? Niye daha artık selahiyetler verirlər onlara? Verirlər ki, Sahil Baba Evin gönderdiği təqdimatı lahiyyanı təsdiq eləsinler. Bəs bunlar niye araştırmırlar orada? Bunlar da araştırmalılar. axı. Araştırılmalıdır bunlar da. Bu komissiya araşdırılmalıdır. Parlamentin sədrinə bayaq da deputatlara layihəni təsdiq edəndə komissiya deməlidir ki, ay mənim qardaşlarım, bu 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 şeylər yanlışdır burada. Eynən polislə, prokurorun məhkəmə üzərindəki hökmranlığı ilə bu günlərim Sahil Babayevin parlamentdəki parlament üzərində çökümranlığı eynidir. Burada nə fərq var ki? Bir səfər dəfə deyilir ki, polis müstəntiq yazır, şey Məhkəmə yerinə yetirir. Qardaş, burada da həmin şeydir. Səhil Babayev layihəni hazırlayıb göndərir, parlament qəbul edir. Yəni vətəndaşın lincə olunması üçün, vətəndaşın əzilməsi üçün bir qanuna ehtiyac var. Yəni vətəndaşısən, əzirsənsə, əsaslandırmalısan əlində. Bəs əsaslandırmanı hardan almaqdadla? Parlamentdən Bu xəstələrə nəə kim verəcək? Forma 88. Səştə, səştə, Xəstəxanalar. Xəstəxanalar kimindir? Ya Səhiyyə Nazirliyininindir, ya da Təbibindir. Bunlar tək eləmlər ki, sığortadır, nə bilim, Səhiyyə Nazirliyidir, parlamentdir, Sosial Təminat Naziri. Bunlar üçlü, dördlü qrupu bu çetadır bu. Əməllidə başda bu çetadlar. Elə adamların pensiyasını kəsirlər ki, adam dəhşətə gəlir. İnsan olsun nə sosial təminat nazirində məyən yoldaşlar var ki, bəzən şirkətlər daxil olanda biz göndəririk onlara, sağ olsunlar, onlara Allah ömür versin. Getməsə o cür oğlanlar var hey orada. Göndəririk, ən azından dəstəyə yol verib bərpe eləyirlər. Ax bizim əlimizə almıya çatmır axı. Və ya da hamının əli bizə çatmır axı. Bunlar 18 il autizm xəstəsi olan uşağa pensiya verməsdimidilər? Siz təsəvvür edirsiniz ki, həkim gedib uşağı evdə baxmalıdır? Xətayırın. Bu sosial təminat nazırından boxan həkimlə. Həkim gedib, gedib istiyi ki, o uşağa rəy versin ki, yüngül formadadır. Siz təsəvvür edirsiniz? Nevroloji xəstəxanaya verir ki, bu 600 min ən ağır formasıdır. Ən ağır formasıdır. Amma onların o, həkimləri gedirlər, deyirlər ki, yox. Bunu yüngül yazaq ki, birinci qrup almasın bu. Ha budur vəziyyət. Tək səhal babaya veləmişc buları. Təbib Səhiyyə Naziri indi buna bilmirəm hansında o xəstəxanalar. Sosial Təminat Naziri də parlament. Və bunların başında duran, bunların qanunsuz hərəkətlərini qanunun işlədirən, qanuni çərçiviyə salan parlamentdir. o seçilmemiş deputatlar, o tayin olunmuş siyahıyla orada oturulmuş deputatlar. Ve sonda diyeceğim bir şey var. Her defa yeni şeyi tekrar ediyorum. Bütün bu olanların hamısının bu ayışkarı halk özüdür. Ham oturup gözlüyür. Sesçilere gitmir. En azı parlama sesçilerine. Prezident seçimine gitmesen korkursan. Ya kork. Ama parlament seçkisine mütlak gitmek lazımdır ki senin seçtiğin orada otursun. Seni seven orada otursun. Senden olan orada otursun. Ama sen gitmesen. Değerli tamaşası. Değerli izleyici. Anam, bacım, kardeşim, atam. Gitmirik. Geçsek bu bu belalara düşer olmadık ki. Bir başımıza göydən daş yağmadığı halda yağacaq. Çünki niyə? Heç nə fikirləmirik biz. Hər şeyi buraxırıq Allahın ümidində deyirik ki, Allah bilən məsləhəti. Allah tədiyə qardaş, sən mənə öhdəmə buraxsasan mən də çəkib duracağam qulaqdan. İndi o sən, o da sənin parlamentin get baxım görüm necə dözürsən. Həm fəryad eləyir. 100 minlərlə adamın pensiyası kəsildi. Ha, bula faiz təyin eləyəcəklər. 30 faiz. Bu 30 faizlə təyin eləyəcəklər. Bu nə ne, qaydası necə olacaq? 60 faiz. Bunu nədir təyin eləyəcəklər? Ha, sabahlarım həkimin səndən xoşu gəlmədi. Sözü səndən çap gəldi. Sən yazacaq 60 yox, yazacaq 30%. Apugador olmaz axı. Çünki dediyim kimi səbəbçən özümüzü Xanxan yazıçı və bəs niyə seççini boykot edirdik? Seççini boykot etmək olmaz, e, ya seçciyə heçlər getməməlidir. Ya da hamı getməlidir. Məzahir ona görə icazə vermiş ki, Qulubay, Məzahir ona görə icazə verin ki, seçki məntəqəsinə gəlməlidir 200 min seçici, gəlir 200 dənə seçici. Yerdə qalan 198 min seçicinin adına Məzahir fəna o büiletə nəyə girir? Ona görə niyə qoymalıdı? Hələ gəlib zəhmət çəkib öz biletini götürüb aparıb o seçici qutusuna salsam, məzarif panı hardan olacaq? Və gətirib oranın doldursa da sabahlar ortalığa çıxacaq bir abırsıdır ki, burada biletin seçicinin sayı 200 min, amma biletin çıxı 400 min. O seçkinin nəticələrini də eşsiz tanımaz, qardaş. Bunu bir daha biz bilməliyik. Çütləvi şəkildə seçiciyə getməli. Səsçiyə ağlımızla getməliyik, mədəmizlə yox, qarnımızla yox. Səsçiyə biz ümumi baxıb getməliyik, bütün hamımızın rifahı üçün. Şəxsi mənfəətimiz üçün yox. Necə ki şəxsi mənfəətimizi güdürük, qarnımızı güdürük, mədəmizi güdürük və bu günlər bucuz qanunlar qəbul olunacaq. Mütəze qanunlar Bu qanunlar bizim başımızın üstündə damokla qılıcı həmişə duracaq. Həmişə bizə dəcəcəklər. Niyə? Səbəbkar da özümüzük. Qarabağ, yoxsa ki, getsən qoymayacaq. Sən hələ orada qalmışsan, bu letənlərə gücə sahiblər. Qardaş İnziman, aha, biz ancaq seçkiyə getmək əvəzinə muz qoymağı sevirik. O Əhmədiyəyə belə bir əvvəl anekdot var idi. Nətfə danışdı. Deyirlər Əhmədiyə üzün tutdur Allah ayalvarı ki hər gün: "Allah mənə də bir maşın nəsib elə. Allah mənə də bir maşın nəsib elə." Axı da bu günlərim Allah buna bir səda göndərir, başına bir səs göndərir: "Ay Əhməd, get bir lotereya al, düzdür Allahın adına bağlı ilə Allah belə şey deməz." Amma bir lətifədir də bu. Deyə get bir də nə isə lotereya al, oradan düşsün nə mə durdux yerə maşın nə tə gəlsin sənə. Biz seçkiye getmirik. Ama evvelden seçki prognozunu da veririk. bu kararları Bundan da mesele bitir. Getmeyin. Yani. Ham evinde. Her öz işinle maşgul olsun. Değerli tamaşaslarınız, ben saat yarımdan çoxdur da danışıram. Her defasında size söz verim, az <laughs> danışacağım. Ama her defasında da sözümü emel edilir Çünkü mevzular çox olur. Va sabahlarım saat Allah qoysa 16:00-da biz Heydər oğlu ilə eee bu Ukrayna məsələsini müzakirə eləyəcək. Həm də ölkədə baş verən e, protestləri müzakirə eləyəcək. İmkan daxilində sabah 16:00-da eee mənim verilişimiz də ola bilərsiniz. Saat 13:00-da da Mahir bəyin təqdimatında həmişə bir siyasi verilişimiz olur. Və mənim sizdən istəyim nədir, dəyərli tamaşaçılarım? Bu bayaq qeyd elədim. Bu bu işarə var. Veriliş qutarılandan sonra baxırsan ki, 5000-ə yaxın adam baxıb. Amma baxırsan görsən ki, cəmi 500 dənə bəyənmə var. Bu bəyənməni birini vuran da 7 nəfər adama çatır. Bəyənmə nə qədər çox olsa, YouTube-a olan şikayətləri YouTube nəzərə alır. Baxır görür ki, sənin verilişə çox baxılır. Çox adam bəyənir. YouTube onda o şikayətləri askiyə alır, kənara çəkir. Amma az olan da bəyənmə Sonra də bir polisə asim bayaq dedim mi? Muavini bizim YouTube kanalımızda 40-a yaxın videomuzu bloklatdırıbdı. Bax elə olur. Ona görə bizim istəyimiz odur ki, verlişdən sonra baxdınız la, evdə televizorda baxırsınız, pulti götürürsən, bir dənə bəyənməzdə o da belə bir işarə var, əl işarəsi, içi boşdur. Həmin işarənin üstünə bir dənə vurursan vəsə bu bununla da bitir də məsələ. Yəni bu qədər bəsiddir, bu qədər asandır. Həm də abunə olmaq lazımdır. Abunə deyilsənsə abunə olmaq lazımdır. Biz də gəlirik, maksimum çalışırıq ki, sizə müəyyən şeylər çatdıraq, informasiyalar çatdıraq. Gündəz xanım, bax göy çalı. O bəyənməni ordakı verirsiz, bax, videonun altında var. Videonun altında bir bəyənmə işarəsi var. Orda məsələn yazır 624 bəyənmə. Onu vurmaq lazımdır. Mənim anam bacım. Bax onu vurmaq lazımdır. Mən sizin hər birinizə təşəkkür edirəm. və haqqınızı halal etməsini xahiş eləyirəm. Bizim də haqqımız varsa sizə halal-halal xoş olsun inşallah. Və hamınıza can sağlığı arzulayıram, ruzi bələkət arzulayıram, Hal, halal nemət arzulayıram, dəyərlı tamaşaçılarımız. Əla xüsus can sağlığı arzulayıram, çünki dünyada bunun qarşılığı yoxdur. Can sağlamlığının qarşılığı yoxdur. Hər şeyin qarşılığı var son sağlamlığınca yoxdur. Bir barmağın qarşılığı yoxdur. Dəyərsizdir bu. Yəni bir çöçələ barmağı insan yarada bilməz. Bunu Allah yaradıbdı. Buna dəyər qoymaq mümkün deyil, çünki bunun dəyəri yoxdur. O qədər dəyərlidir ki, yəni bu dəyərdən də kənara çıxıb buna dəyər qoymaq mümkün deyil. Bu Allahın bizə bəxş elədiyi bir nemətdir. Və ona görə sizin hər birinizə həqiqətən də Allahdan can sağlığı arzulayıram. Sağ olun diyelim size, sağlıkla kalın diyelim size. Allah nasip eyleyirse sabah 16.00'da sizin görüşünüzə gələcəyəm. Bir de Allah nasip eyleyirse inşallah gelen bazar saat 14.00'da sizinle görüşeceğim. İnşallah Allah nasip eyleyse. Elenmezse de Allah kalanlara, can sağlığı ölenlere rahmet eləsin inşallah. Var olasınız.